إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم ونفسي بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله Ən birinci nəfsimə, sonra da sizə Allahdan qorxmağı tövsiyə edirəm. Çünki bu, Allah Taalanın həm bizə, həm də bizdən əvvəlkilərə etdiyi bir nəsihətidir. Onun görə Allah Taala Quran-ı Kərimdə buyurur ki, biz sizdən əvvəlki əhli kitaba tövsiyə etdiyimiz kimi, sizə də Allahdan qorxmağı tövsiyə edirik. Və keçən dəfə dedik ki, müəllif təzə bir fəslə keçdi və bu fəslə Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsinə müxalif olanları aqibətidir və müxalif olanların cəzasıdır. Və bundan əvvəlki dərslərdə Allah Taalanın kitabında bu haqda olan ayələri zikr etmişdik. Və bu fəsildə də müəllif Peyğəmbər s.ə.v-in sünnəsində, yəni hədislərdə Peyğəmbər s.ə.v-ə müxalif olmağın qadağan olmasını qeyd edir və Peyğəmbər s.ə.v-in sünnəsindən uzaq düşməkdən çəkindirir. Və buyurur ki, müəllif, bu haqda çoxlu sayda Peyğəmbər s.ə.v-dən hədislər varid olub. Peyğəmbər s.ə.v-in sünnəsindən uzaq düşənlərin aqibəti bu hədislərdə açıq aydın göstərilib. Və bu hədislər bildirib ki, Peyğəmbər s.ə.v-ə müxalif olmaq caiz deyil. Və Peyğəmbər s.ə.v-in əmrlərindən və qadağalarından çıxmaq çox böyük bir əzabdır və çox böyük bir aqibəti gözləyir həmin kəs. Və birinci hədisi gətirir müəllif və buyurur ki, Əl-hədithul-əvvəl Ən ummul-müminin Əişətə radiyallahu anhə. Birinci hədis möminlərin anası Əişə radiyallahu anhənin hədisidir. Müəllif onun hədisini gətirir və hədisi də İmam Buxari rahiməhullah rəvayət edib və Əişə radiyallahu anhə buyurur ki, qalət Qalə Rasulullah sallallahu aleyhi və səlləm. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu. Mən əhdəthə fi əmrinə həzə mə leysə minhu fəhvə rad. Muttafəqun aleyhi və ləfzul Buxari. Buyurur ki, sallallahu aleyhi və səlləm, kim bizim əmrimizə, yəni bizim bu əmrimizə ondan olmayan bir şeyi yenilik olaraq gətirərsə, o rədd olunar. Kim bizim əmrimizə, bizim işimizə bir şey əlavə etmək istəyərsə, o rədd olunar. Və hədis Buxari Müslim rəvayət edib və bu ləfz də Buxari rahimehullahın rəvayət edib. Və İmam Müslimin rəvayətində isə Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Mən əmilə əmələn leysə əleyhi əmruna fəhvə rad. Kim bizim əmrimizə aid olmayan bir işə əməl edərsə, o rədd olunar. Və bu hədis, hər iki hədis İslamın əsaslarından sayılır. İslamın əsaslarından sayılır və İslam qaydalarından bir qaydadır. Və bu hədislərin, hər iki hədisin mənası odur ki, kim bu dinə, yəni bu dinin əsaslarının şahidlik eləmədiyi bir işi və ya bir əməli gətirərsə, həmin əmələ baxılmaz. Yəni kim bu dinə nəsə bir şey əməl edərsə və bu dində ona bir dəlil yoxdursa və gətirdiyi o əmələ heç bir dəlil, sübut, şahidlik eləmirsə, o əmələ baxılmır. Və bu sözdə İbn Həcər rahiməhullah deyib və İmam Nəvvi rahiməhullah bu hədisin şərhində buyurur ki, bu hədis əzəmətli bir qaydadır. Yəni, İslami qaydalardan əzəmətli bir qaydadır. Həmçinin də Peyğəmbər sallallahu aleyhi və səlləmin cəvamiyyəl kəlimindəndir. Yəni, az söz olub, çox məna bildirən hədislərdəndir ki, hansı ki bu hədisdə açıq aydın bəyandır ki, hər bir bidəyət, hər bir yenilik qəbul olunmur, rədd olunur. Ona görə də fikir ver, necə ki, İmam Nəvvi buyurur? Buyurur ki, fikir ver, ikinci rəvayət, İmam Müslimin rəvayəti birinci rəvayətin üzərinə əlavədir ki, birinci rəvayəti qeyd edəndə kim bizim əmrimizə bir yenilik gətirərsə, o rədd olunar hədisinə etiraz edənə ikinci rəvayət cavab verir. Ola bilsin ki, bir kəs bidəyət edən desin ki, mən yenilik gətirmirəm və ya heç bir yenilik dinə əlavə etməmişəm. Əksinə, ona ikinci rəvayət dəlildir ki, sən özün heç bir yenilik gətirməsən də, səndən əvvəlki bidəyətlərə əməl etsən də, eyni hökmdəsən. Və ikinci hədis də açıq aydın bəyan edir ki, kim bizim əmrimizə ona aid olmayan bir şeyi əməl edərsə və ya bizim əmrimiz olmayan bir işə əməl edərsə,
O rədd olunar, yəni istərsən bir yenilik gətir, istərsə də özündən əvvəlki bir bidəyəti etsən, sənin əməlin qəbul deyil, rədd olunar. Ona görə Peyğəmbər sallallahu aleyhi və səlləm bu iki hədisdə açıq aydın bəyan edir ki, din kamildir və ona heç bir yeniliyə və heç bir bidəyətə ehtiyacı yoxdur. Və bu hədis, hər iki hədisdə dinin, yəni şəriətin dəlillərinin yarısı adını vermək olar. Demək olar ki, bu hər iki hədis şəriətin dəlillərinin yarısını əhatə edir. Çünki dəlil iki müqəddimədən ibarətdir. Yəni, dəlil tələb olunandan ya bir hökmü isbat etmək tələb olunur, ya da hər hansı bir hökmün ləğv olunmasını isbat etməsi tələb olunur. Və bu hədis əzəmətli hədisdir, böyük bir müqəddimədir ki, həm dində olan isbat, yəni şəriətin dəlillərini isbat edir və şəriətə müxalif olanları da qadağan edir. Həm isbat cəhətdən, həm də ləğv cəhətdən bu şəriətin əzəmətli qaydalarından biridir. Ona görə Həfiz İbn Həcər rahimehullah buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm deməsi ki, rədd onlar, yəni qəbul olunmaz. Yəni kim dində olmayan və Peyğəmbər sallallahu əleyhi və səlləmin əmrində olmayan bir yenilik gətirsə, onun əməli qəbul olunmaz. Sanki onun gətirdiyi batildir. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm demək istəyir ki, onun gətirdiyi Peyğəmbər sallallahu əleyhi və səlləmin əmri ola-ola kiminsə yenidən nəsə əlavə etməsi batil bir şeydir və ona əhəmiyyət verilməz. Və Peyğəmbər sallallahu əleyhi və səlləm deməsi ki, bizim işimizə aid olmayan bir şey və ya bizim əmrimizə olmayan bir şey, yəni bizim dinimizə və aid olmayan bir yenilik gətirənin əməli qəbul deyil. Və sonra müəllif ikinci hədisi qeyd eləyir və buyurur ki, İbn Abbas radiyallahu anhuma قال قام فينا نبينا قام فينا النبي صلى الله عليه وسلم خطيبا بموعظه ابن عباس رضي الله عنهما buyurur ki peyğəmbər sallallahu aleyhi ve sellem bizə möizə verərək xitab etdi və bizə möizə verdi və ya xutbə verdi və dedi ki ya eyyuhan nas innakum tuhşaruna ila Allah hufatan uratan ghurlan wa inna awwalul khalaqa kama bada'na awwal khalqin nu'idu wa'dan alayna inna kunna fəilin. Buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm, ey insanlar, siz həqiqətən siz Rəbbinizin önünüzə çılpaq həşr olunacaqsınız. Rəbbinizin önünə çılpaq, açıq-saçıq şəkildə həşr olunacaqsınız. Ayaqyalın, çılpaq həşr olunacaqsınız. Və sonra bu ayəni oxudu Peyğəmbər sallallahu əleyhi və səlləm, kəmə bədənə əvvələ xalqin nu'id va'dan əleynə innə kunnə fəilin. Ənbiya surəsi 104-cü ayə. Allah təala bu ayədə buyurur ki, ilk dəfə yaratdığımız kimi qaytarıb əvvəlki halına salarıq. Yəni, sizi dirildəndə də ilk dəfə yaratdığımız kimi qaytarıb əvvəlki halına salarıq, biz yerinə yetirməli olduğumuz vədi mütləq yerinə yetirəcəyik. Və sonra Peyğəmbər s.ə.v davam edir və buyurur ki, Ələ və innə əvvəlül xalayiq yüksə yəvməl qiyaməti İbrahim ə.səlam. Buyurur ki, qiyamət günü ən birinci, yəni məxluqatdan ən birinci geyindiriləcək, yəni paltarla örtünəcək kəs İbrahim ə.səlam olacaq. Ələ və innəhu səyücəbi ricəli min ümməti fəyuxadu bihim zətəşşiməl. Sonra buyurur ki, Peyğəmbər s.ə.v həqiqətən bir dəstə insanlar olacaq və ya bir dəstə adamlar olacaq ki, ümmətimdən onlar gətiriləcək və onları sol tərəfə aparacaqlar. Onları sol tərəfə aparacaqlar. Fəqulu, ya Rabb əshabi və deyəcəm ki, ey Rəbbim, mənim əshabımdır, yəni mənim ümmətimdir, mənim tərəfdarlarımdır. Fəyuqalu, innəkə lə tədri mə əhdəthu bə'dək. Və deyiləcək ki, sən bilmirsən, səndən sonra onlar nə etdilər. Fəqulu kəmə qaləl əbdüs salih. Və elə həmin an mən salih qulun dediyi kimi deyəcəm. Və kuntu əleyhim şəhidən mə dumtu fihim fələmmə təvəffəytəni kuntu əntə rəqibu əleyhim və əntə ələ kullu şeyin şəhid in tuəddibhum fəinnəhum ibaduk və in təqfir ləhum fəinnəkə əntəl əzizul həkim. Məidə surəsi 117. 118-ci ayəsini Peyğəmbər s.ə.v vurğulayır, buyurur ki, nə qədər ki onların arasında idim, onlara şahid mən idim. Sən məni qaldırdıqdan sonra özünə və ya dərgahına onlara sən nəzarətçi oldun. Yalnız sən hər şeyə şahidsən, əgər onlara əzab versən, şək yoxdur ki, onlar sənin qullarındır və əgər onları bağışlasan, yenə də şək yoxdur ki, sən qüvvət və hikmət sahibisən. Və sonra Peyğəmbər s.ə.v buyurur ki, Qalə, fəyuqalu li innəhum ləm yəzəlu murtəddinə alə əqabikim mundu fəraqdəhum muttəfəqun aleyh. Və mənə deyiləcək ki, sən onları tərk edəndən bu günə qədər onlar səndən dönürdülər və ya səndən döndülər və sən bilmirsən. Və hədisi də
Buxar Müslim rəvayət edib və ləfs də Müslimin rəfsi, Müslim rahimehullahın ləfsidir və deməyə ki, fəyuxadu bihim zətəşşəməl, Peyğəmbər bu hədisə deyir ki, onları sol tərəfə çəkəcəklər, yəni cəhənnəmə tərəfə çəkəcəklər, yəni cəhənnəmə aparacaqlar. Bu da İbn Həcər rahimehullahın hədisə verdiyi şərhindəndir. Və sonra müəllif üçüncü hədisə keçir və Əbu Hurayra radiyallahu anhın hədisidir. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu. Beynəmə ənə nəyumun fəidə zümratun. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, bir dəfə yuxuda ikən bir dəstə gördüm. Hətta idə əraftahum xaraca raculun min beyni və beynihim fəqalə həlummə. Deyir ki, hətta onları tanıdığımda, nəhayət onları tanıdığımda mənimlə onlar arasından bir kişi çıxdı, dedi ki, gəlin. Fəqultu əynə, dedim, hara? Qalə iləl-nəri vəllah. Dedi ki, Allah and olsun ki, o da. Qultu və məşənuhum, dedim ki, onların halı nədir, nə üçün? Qalə innəhum irtəddu bə'dəkə ələdbərihim qahqara. Dedi ki, onlar səndən sonra arxa-arxaya gedərək, yəni uzaqlaşdılar, dindən uzaqlaşdılar. Thumma innə izə zumratun, hətta izə araftahum, xaraca raculun min beyni və beynihim. Sonra buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, bir dəstə də gördüm. Və onlarınla mənim aramda bir kişi çıxdı, fəqalə həlummə, dedi ki, gəlin. Fəqultu əynə, dedim ki, hara? Qalə ilən nəri vəllah, dedi ki, Allahın da olsun ki, o da. Qultu məşənuhum, dedim ki, onların halı nədir, nə üçün, yəni onlar odadır. Qalə innəhum irtəddü bə'dəkə ələdbərihim qahqara. Və buyurdu, yenə buyurdu ki, onlar səndən sonra arxa-arxaya gedərək, arxası üstə gedərək, yəni uzaqlaşdılar dindən, dindən çıxdılar. Və sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Fələ ərahu yəxlisu minhum illə mithli həmlin nəim." Nəim. Buyurur ki, onu, yəni o kişinin onlardan əl çəkməyini ancaq nadir insanlardan qoyub əl çəkdiyini zənn etdim. Yəni elə düşünləşdim ki, onlardan əl çəkməyəcək. Yəni hamısını çəkib aparacaq cəhənnəmə, ancaq nadir insanlar qalacaq ki, onlara toxunmayacaq. Onlar ondan xilas olacaqlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə buyurur ki, beynə mənə nə, mən yatmış ikən. Əksər hədisi şərh edənlər bu ləfslə şərh ediblər və ya əksər hədisi rəvayət edənlər bu ləfslə rəvayət ediblər. Beynə mənə nəyim, yəni mən yatmış ikən. Kəşmihini rəvayətində isə buyurur ki, beynə mənə qayimun, yəni mən ayaq üstə ikən. Və hər ikisinin mənası da şərhçilər buyurublar ki, heç biri də müxalif bir şey deyil. Peyğəmbər sallallahu əleyhi və səlləm ayaq üstə olmağı, yəni hovuz, qiyamət günü hovuzun yanında Peyğəmbər sallallahu əleyhi və səlləm ayaq üstə gözləyərkən bu hadisə baş verib. Və birinci rəvayətdə isə beynə mənə nəyi, mən yatmışkən rəvayəti isə Peyğəmbər sallallahu əleyhi və səlləm onu bu dünyada yuxuda, axirətdə nə baş verəcəyini görüb. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu yuxuda vəhy olunub ki, axirətdə bir dəstə insan olacaq ki, onları çəkib cəhənnəmə aparacaqlar. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Fələ ərahu yəxlisu minhum illə mithl həmələn nəm." Mən onun, yəni onlardan ancaq nadir insanları tərk edib sonra əl çəkdiyini zənn etdim. Yəni elə başa düşdüm ki, ancaq nadir insanlara dəyməyəcək. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə həmlün nəmdir. Həml nadir dəvələrə deyilir. Yəni, dəvələrin içində elə dəvələr olur ki, otarılmır. Yəni, öz başına buraxılır, nə yük daşıdılır, nə də ki, otarılır. Özləri istədikləri var, gedirlər, gəzirlər, otluyurlar. Peyğəmbər s.ə.v cənnətə gedəcək kəsləri, yəni o kəslər ki, hovuzdan su içəcək, onları nadir dəvələrə bənzədir, hansı ki, sürünün içərisində çox nadir olur. Və Peyğəmbər s.ə.v bu hədisdə bəyan edir ki, o hovuzun başında gözləyəcək və insanlar ona yaxınlaşmaq istəyəndə az qalacaq ki, ona çatsınlar, lakin onlarla onun arasında mane olacaq və onları çəkib sol tərəfə, yəni cəhənnəmə tərəfə aparacaqlar. Və İmam Nəvvi rahimehullah Səhih Müslimin şərhində Hafız Əbu Amr İbn Əbdülbardan rəvayət edir və buyurur ki, Hafız Əbu Amr İbn Əbdülbard buyurur ki, "Kullu mən əhdətə fiddin fəhüvə minəl matrudinə əl-həvd." Kim dində yenilik gətirəcəksə və ya kim dində yenilik gətirirsə, o Peyğəmbər sallallahu əleyhi və səlləmin hovuzundan uzaq salınacaq. Kəl xavarici və rəvafid və sair əshabul əhva. Necə ki xavarici və rafizlər və başqa öz havalarına, bidətlərinə uyanlar kimi. Həmçinin Ənəs ibn Məlik radiyallahu anhu buyurur ki, qala Rasulullah sallallahu əleyhi və səlləm fəmən rəğibə an sünnəti fəleysə minni. Peyğəmbər sallallahu əleyhi və səlləm Buxari Müslimin ittifaq elədiyi hədisdə Ənəs radiyallahu anhdan rivayet olunur bu hədis. Buyurur ki, sallallahu əleyhi və səlləm kim mənim sünnətimdən uzaq düşərsə və istəməzsə sünnətimi, o məndən deyil.
Və burada sünnət dedikdə nafilə, fərzin əksi olan nafilələr qəsd olunmur. Sünnət dedikdə Peyğəmbər sallallahu əleyhi və səlləmin yolu qəsd olunur. Və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətini istəməmək ondan üz döndərməkdir. Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətini istəməmək ondan üz döndərməkdir və ya başqasını Peyğəmbər sallallahu əleyhi və səlləmin yolunu qoyub başqa yolu axtarmaqdır, başqa yolu tutmaqdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə məndən deyil deməsi təvil ilə və ya xata ucbatından Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsindən uzaq düşən bu hökmün altına düşür, lakin o demək deyil ki, İslamdan çıxır. Bu hökmün altına düşür, lakin o demək deyil ki, İslamdan çıxır. Əgər təvil səbəbindən və ya xata səbəbindən və bilmədən Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətindən uzaq düşübsə, o İslamdan çıxmır, lakin asidir. Lakin kim ki Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətindən istəmir, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətindən üz çevirir və ya Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətini təkzib edir və ya etiqad edir Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətindən başqa sünnətə əməl etməyi və bu Peyğəmbər sallallahu əleyhi və səlləmin məndən deyil hökmünün altına düşür və bu da o deməkdir ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin millətindən deyil, çünki belə şeyə etiqad etmək küfrün növlərindən biridir. Və bunu da Hafız İbn Həcər Fətülbəri də hədisin şərhində buyurur. Və sonra müəllif 4-cü hədisə keçir və o da Avf İbn Məlik Əl-Əşşəyi radiyallahu anhun hədisidir və hədisi də İbn Məcə rahimuhullah rəvayət edib. Həmçinin İbn Əbi Asım sünnəsində və Rələkəyi Şərs usullə etiqatda gətirib hədisi və Şeyx İslam İbn Teymiyyə buyurub ki, hədis səhihdir, məşhurdur. Müsnəd və sünənlərdə rəvayət olunub və həmçinin Şeyx Albani də hədisi səhihləşdirib və bu hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, iftaraqatil yahudu alə 71 firqa. Yahudilər 71 firqəyə bölündülər. Fəvahidatun fil cənnə və 70 finnar. Onlardan biri cənnətdir, yəni bir firqə cənnətdir, qalan 70-i isə oddadır. Və iftaraqatil nasara alə 72 firqatan fa 71 finnar və vahidatun fil cənnə. Həmçinin nəsranilər 72 firqəyə bölündülər və onlardan biri cənnətdədir, qalan 71-i isə oddadır. والذي نفس محمد بيده لتفترق امتي على 73 فرقه. Buyurur ki, Məhəmmədin nəfsi əlində olanı and olsun ki, mənim bu ümmətim 73 firqəyə bölünəcək. 73 firqəyə bölünəcək. Vahidatun fil cənnəti və 72 fil nar. Onlardan biri cənnətdədir və 72, yəni qalan 72 firqə isə oddadır. Qilə ya Rasulullah mən hum. Soruşdular, ey Allahın elçisi, kimdir onlar? Qaləl cəmaət, dedi cəmaət. Dedi cəmaət və ya cəmaətdə olanlar. Həmçinin Abdullah ibn Amr ibn As radiyallahu anhümə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, Lə yətiyənə alə ümməti mə ətə alə bəni İsrailə hədvən nə'li bin nə'l hətta in kana minhum man ata ummuhu alaniyatan lakana fi ummati man yasna'u zalik. Buyurur ki sallallahu alayhi ve sellem ümmətimin başına Bəni İsrailin başına gələn gələcək. Yəni addım addım Bəni İsrailin başına nə gəlmişdisə ümmətimin başına da gələcək. Hətta onlardan yəni Bəni İsraildən açıq aydın anası ilə yaxınlıq edən olsa ümmətimdən də belə edənlər meydana gələcək və ya olacaq. Və inna Bəni İsrail taftariqat ələ təfərrəqat ələ 72 millətən və sətəftəriq ümməti ələ 73 millə. Və İsrail, yəni Bəni İsrail 72 millətə parçalandı və mənim ümmətim də 73 millətə parçalanacaq. Kulluha finnar illə millətən vahidə. Bütün hamısı oddadır, ancaq bir millətdən başqa. Ancaq bir millətdən başqa qalu mənhiyə. Dedilər ki, kimdir o və ya kimdir onlar, ey Allahın elçisi? Qalə mə ənə əleyhi və əshəbi. Dedi, mən üzərində olduğum və səhabələrim. Yəni, mən və səhabələrim üzərində olduğum millətdən başqa və ya yoldan başqa qalan hamısı oddadır. Və hədisi də İmam Tirmizi rahiməullah rəvayət edib, həmçinin həkim Mustadrakində və Şeyx Albani hədisi həsənləşdirib. Və həmçinin Mustavrad İbn Şəddəd radiyallahu anhu Peyğəmbər sallallahu əleyhi və səlləmdən rivayet etdiyi hədisdə gəlir ki, buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm la tətruku hadihi l-umma şey'en min sunanil avvalin hatta tahti. Buyurur ki, bu ümmət ondan əvvəlki ümmətlər nə etmişsə heç bir şeyi tərk etməyəcək, hamısını edəcək. Yəni bundan əvvəlki ümmətlər nə etmişsə bu ümmət də onların etdiyindən heç bir şeyi tərk etməyəcək. Hətta hamısını əməl edəcək. Və başqa hədisi də Tabarani Əvsatda rəvayət edib. Həmçinin Abdullah ibn Amr radiyallahu anhın hədisində də gəlir ki, İmam Şafii səhih sənədlə rəvayət edir. Buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Lətərkəbənə sünnətə mən kənə qabləkum hüluvuhə və murruha.
buyurur ki, sizdən əvvəlki ümmətlərin yolunu tutacaqsınız və yolu ilə gedəcəksiniz, istər acı olsun, istər şirin. Yəni, şirin olsun, acı olsun, sizdən əvvəlki ümmətlər nə ilə gedibsə, ona, siz də ona düşəcəksiniz, onunla gedəcəksiniz. Bunu da İbn Həcər Fətülbəri də gətirir, həmçinin Əbu Hurayradan müəllif yenə başqa bir hədisi rəvayət edir. Buyurur ki, Əbu Hurayra radiyallahu anhu, Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, La təquma sə hətta təxuda ümməti bi əxdil quruni qabləhə şibran, bi şibrin və ziran, bi ziraq, fəqilə ya Rasulullah kəfərisi və rum, qalə və minən nəsi illə uləyik. Buyurdu ki, Peyğəmbər sallallahu aleyhi və səlləm, ümmətim özündən əvvəlki əsrlərdə olanların və özündən əvvəlki əsrlərdəki insanların etdiyini etməyincə və ya götürdüyünü götürməyincə, qarış-qarış, dirsək-dirsək onların etdiyini əməl etməyincə qiyamət qopmayacaq. Və soruşdular ki, ya Rasulullah, Fars və Rumların və Peyğəmbər sallallahu aleyhi və səlləm buyurdu ki, məgər insanlardan ancaq olardı. Və sonra Əbu Səidül-Xudri radiyallahu anhun hədisini qeyd edir müəllif. Peyğəmbər sallallahu aleyhi və səlləm bu hədisdə buyurur ki, Lətəttəbiənnə sənənə mən kənə qabləkum şibran-şibran və ziran-ziran həttə ləv dəxələ hücrə dabbin təbəətumuhum fəqulnə ya Rasulallah əl-Yahuda və nəsara qalə fəmən. Buyurur ki, sallallahu aleyhi və səlləm bu hədisdə sizdən əvvəlkilərin yolunu və ya sünnətini addım-addım və ya qarış-qarış, dirsək-dirsək gedəcəksiniz, yəni, tutacaqsınız. Hətta kərtəngələ yuvasına daxil olsalar belə, siz də onlara tabi olub, onların ardınca ora girəcəksiniz. Dedi ki, ya Rasulullah, Yahudi və Nəsraniləri deyirsən və Peyğəmbər salsan buyurdu ki, elə isə kim? Və hədislərin hər ikisini, bundan əvvəlkini də, Əbu Hüreyra hədisini də və Əbu Səid Əl-Xudri radiyallahu anh hədisini də İmam Buxari rəvayət edib öz səhihində və İyad rahimuhullah buyurur ki, qarış və dirsək və yol və kərtəngələ yuvasına daxil olmaq kimi bu misallarda Peyğəmbər sallallahu aleyhi və səlləmin qəsdi budur ki, siz onların yollarına tabi olacaqsınız. Yəni, onların etdiklərini əməl edəcəksiniz və şəriətin qadağan etdiyi və pislədiyi şeylərə tabi olacaqsınız. Əksinə siz əməl edəcəksiniz. Ona görə İbn Həcər Fətülbəri də buyurur ki, bil ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətinin bidət və yeniliklər etməyinə və öz havalarına uymaqlarını bilirdi. Necə ki, ondan əvvəlki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm ümmətindən əvvəlki ümmətlərdə bu olub. Ona görə də Peyğəmbər sallallahu aleyhi və səlləm çoxlu hədislərdə ümmətini qiyamətə qədər olacaq bu şərdən qoruyub və çəkindirib. Və bildirib ki, qiyamət şər üzərində olacaq və şər insanların üzərində olacaq və qiyamətə yaxın dini tutunan az bir insan olacaq. Az bir xüsusi insanlar olacaq ki, onlar dini tutacaqlar. Və Peyğəmbər s.ə.v-in də dediyi çox şeyin əksəriyyəti artıq baş verib və bəziləri də baş verəcək. Yəni ki, bunu da İbn Həcər Fətülbəri də qeyd eləyir. Və sonra müəllif 5-ci hədisə keçir bu fəsildə. Yəni bu hədislərdə Peyğəmbər s.ə.v göstərir ki, Peyğəmbər s.ə.v-in sünnətinə müxalif olmağın aqibəti necə də pisdir. Və Peyğəmbər s.ə.v-in sünnətinə yoluna müxalif olmaq olmaz. Və 5-ci hədisi qeyd edir. O da Abdullah ibn Amr ibn As radiyallahu anhuma buyurur ki, hədisdə qal Rasulullah sallallahu aleyhi ve sellem li kulli amalin şirra ve li kulli şirratin fetra fe men kanat fetratu ila sunneti faqad aflah ve men kanat fetratu ila gayri zalik faqad halak. Buyurur ki, sallallahu aleyhi ve sellem bu hədisdə hər bir əməl üçün hərisliyi var və hər bir əməl üçün çılğınlığı var, yəni çalışmaq var. Və hər bir həvəsin və hər bir rəğbətin söndüyü bir vaxt var, yəni zəiflədiyi bir vaxt var, zəiflədiyi bir an var və kim ki zəifləməsi mənim sünnətimədirsə, o artıq zəfərə çatıb və kimin ki zəifləməsi ondan başqasınadırsa, bil ki, o həlak olur. Bax, Peyğəmbər s.ə.v şirra sözünü burada şiddətli hərisliyi mənasındadır. Buyurur ki, hər bir əmələ, elə sanki hər bir əmələ əməl etmək üçün insanda rəğbət var. Bir vaxt var ki, insan həmin vaxtda əməl etmək üçün az gözlüyü olur. Yəni, coşur həmin əməl etmək üçün. Lakin bir vaxt gəlir, Peyğəmbər s.ə.v buyurduğu kimi insan soymağa başlayır o əməldən. Və Peyğəmbər s.ə.v bu vaxtı soyanı sünnətinə olanın, yəni sünnətinə əməl edənin zəfərə çatdığını bildirir. Və ona görə də Təhavi rahimuhullah bu hədisin, hansı ki İmam Əhməd Müsnədində rəvayət edib bu hədisi, həmçinin İmam Təhavi Müşkül Əsarda qeyd edib və İbn Hibban səhihləşdirib, öz səhihində qeyd edib və Şeyx Əlbani də səhihləşdirib bu hədisi. İmam Təhavi bu hədisin şərhində Tavustan nəqillər etdikdən sonra buyurur ki, bu hədisdəki olan hər bir əməlin hərisliyi var, yəni hər bir əməl üçün ictihad var, yəni çalışmaq var.
Bu da İslam üçün canfəşanlıq deməkdir. Belə şərh verir bu sözü. Və deyir ki, belə rəyə gəldi ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bu hədisdə qeyd etdiyi hərisliyi hər bir müsəlman Rəbbinə yaxınlaşmaq üçün canfəşanlıqla etdiyi əməllər qəsd olunur. Lakin Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə göstərir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm onlar üçün əksinə bu canfəşanlığı yox, başqa bir şeyi sevir. O da yəni bu əməl istər-istəməz get-gedə zəifləyəcək və ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm bu cənfəşanlığı yox, əksinə onlara vacib, hər bir müsəlmana vacib olan bir şey istəyir onlardan. O da az əməl olsun, lakin davamiyyətli olan əməli etməyi istəyir Peyğəmbər sallallahu əleyhi və səlləm onlardan. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm onlara bu cənfəşanlıqdan tutunmağı yox, əksinə salih əməl olsun, lakin az olsun və davamiyyətli olan əməl olsun və Allahla qarşılaşanda da bu az əməllə, lakin davamiyyətli əməllə qarşılaşmağa daha çox üstünlük verir öz ümməti üçün. Ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləm bu sözü hədisdə kimin ki zəifləməyi sünnətimə də o zəfərə çatacaq sözünün mənası da budur. Və müəllif buna dəlil olaraq Ayşə rədiyallahu anhadan hədis də gətirir və buyurur ki, Ayşə rədiyallahu anha qalət, qalə Rasulullah sallallahu əleyhi və səlləm əhəbbul əməli ilallahi təala ədvamuha və inqal. Buyurur ki, rədiyallahu anha Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, Allah təalaya ən sevimli əməllər az olub lakin davamiyyətli olan əməllərdir. Və hədisi də İmam Müslim öz səhihində rivayet edib. Yəni, əməl az olsun, lakin davamiyyətli olsun. Nəinki, bir müddət canfəşanlıq edəsən əməldə və ya çox əməl etməyə can atasan, lakin bir müddət sonra istər-istəməz, yəni bu canfəşanlıq, bu rəğbət, bu istək soyuyur. Və nə vaxt zəfərə çatırsan bu soyusa da, o vaxt ki, Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinə müvafiq olsan. Yox, əgər Peyğəmbər sallallahu əleyhi və səlləmin bu əməldən və ya əməlin azaldığı da Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnətinin üzərində olmayıb, başqa bir yolda olacaqsansa və ya başqa bir yola can atacaqsansa, onda həlak olacaqsan. Və 6-cı hədisə keçir və hədisdə də Ənəs radiyallahu anhu buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "İnna Allah həcəbət təubətə ən sahibi kullu bidətin." Allah Taala hər bir bidəət sahibinin, hər bir bidəət sahibinə tövbə qaplarını və ya tövbəni bağlayıb. Yəni, hər bir bidəyət sahibi üçün tövbənin qarşısına sədd çəkib. Yəni, tövbə edə bilmir. Və hədisi də İmam Tabarani Əl-Usadda rəvayət edib. Həmçinin İbn Əbi Asim sünnə kitabında və Heysəmi Məcməz Zəvaiddə Tabaranidin Əl-Usadda rəvayət etdiyini qeyd edir və buyurur ki, hədisin raviləri hamısı Buxari Müslimin ravilərdir, ancaq Harun ibn Musa Əl-Fəravidən başqa, lakin o da thiqadır, yəni sadiq ravidir, gözəl ravidir, yalancılıqda ittiham olunmuyub və Əl-Munziri Tərqibdə Tabaranidən rəvayət edir və deyir ki, isnadı da səhihdir və həmçinin də Şeyx Albani hədisi səhihləşdirib silsilə səhihədə və Atal Xorasani Rahimahullah, nəzik İmam Ləl-Əkəyi, Şərh Ehtiqad Əhlüsünə də gətirir Atal Xorasanidən buyurur ki, "Mən yəkadullah ən yəəzənə li sahibi bidəətin bitəvbə." Buyurur ki, Allah Taala bidəət sahibinə tövbə etməyə izin verməz. Və həmçinin Həsən ibn Əbil Həsən rahiməhullah buyurur ki, "Əb Allahu təbarak və təala ən yəəzənə li sahibi həvə bitəvbətin." Buyurur ki, Allah Taala bidəət və ya öz havasına uyan bir kəs üçün və bidəət sahibi üçün tövbəyə izin verməyi özünə qadağan edib və ya özünə imtina edib. Və Allah Taala imtina edib bidəət sahibinə tövbəyə izin versin. Həmçinin Səlləb ibn Əbi Muti rahiməhullah buyurur ki, qal racun leyyub, bir kişi Eyyub rahiməhullah buyurur ki, "Yə Əbə Bəkir ənə Amr ibn Ubeyd qad racə ən rayihi." Ey Əbu Bəkir, Amr ibn Ubeyd öz rəyindən dönüb, yəni bidəət rəyindən dönüb. Və vaxt nə deyir Əbu Bəkir Eyyub? Buyurur ki, "İnnəhu ləm yarca," o qayıtmıyıb, xeyr, o dönmüyüb. Qalə bələ ya Əbu Bəkir qad racə, və kişi təkidən yenə deyir ki, xeyr, əksinə dönüb, yəni ey Əbu Bəkir, o dönüb öz rəyindən. Qalə Eyyub, Eyyub isə deyir ki, "İnnəhu ləm yarca tələfə mərrat," və üç dəfə təkrarladı ki, o dönmüyüb və bil ki, o dönmüyüb. Əmə səmihdə ilə qovlihi, yamruquna minə dini kəmə yamruqu səhmu minə rabiyyə. Məgər sən eşitməmsən Peyğəmbər s.ə.v-in bu sözünü ki, dindən ox yayından çıxdığı kimi çıxacaqlar, thumma ləyə əudunu fi həttə yarcə səhm ilə fuqihi və sonra dönməzlər, yəni qayıtmazlar dinə ta ki, ox yayına qaydana kimi. Yəni bu hədisdə Peyğəmbər s.ə.v-in bəyan edir ki, bidəyət sahibi üçün Allah Taala tövbə qaplarını bağlayıb. Və səbəb nədir buna? O demək deyil ki, Allah Taala bidəyət edib, sonra tövbə edənin tövbəsini qəbul etmir. Xeyr, qabaqki dərslərdə yəni görəcəyik ki, bidəyət edənin tövbəsini Allah Taala qəbul etmir. Allah Taala qəbul edir. Və bu hədisin mənası odur ki, bidəyət edən kəs öz əməlini gözəl görür.
və öz əməlini bidəyət yox, əksinə öz əməlini yaxşı görür və sünnət görür və ona, o əməldən də tövbə etmək istəmir özü. Ona görə də Allah Taala o istəmədiyi üçün onu müvəffəq etmir tövbəyə və ona tövbə etməyə izin vermir və qabaqçı dəstərdə bidəyət və ondan tövbə etmək haqda və ya bidəyət edənin əməlinin Allaha qalxmaması haqda bəhslərdə bu haqda geniş danışacağıq və müəllif bu 6 hədisi gətirir Peyğəmbər s.ə.v-in sünnətinə müxalif olmağa qadağa edilməsi haqda və ya Peyğəmbər s.ə.v-in sünnətinə müxalif olanların cəzası haqda və bu hədislər bəyan edir ki, Peyğəmbər s.ə.v-in sünnətinə müxalif olmaq, Peyğəmbər s.ə.v-in yoluna müxalif olmaq olmaz və bunu bundan əvvəlki dərslərdə Allahın ayələrində açıq aydın gördük və bu da Peyğəmbər s.ə.v-in hədislərindən bir neçə hədis idi ki, bu hədislərdə də Peyğəmbər s.ə.v onun yoluna müxalif olanların aqibətinin necə pis olduğunu bəyan edir. Allah Taala bizi bidəətdən və əhlindən qorusun və bizi Peyğəmbər s.ə.v-in sünnəti üzərində sabit etsin və bizi haqqı haqq olaraq göstərsin və ona tabi olanlardan etsin və batili də batil olaraq göstərsin və ondan uzaq olan bəndələrdən etsin. Əqulu mə təsməun və əstəğfirullah li və ləkum və lisəl müslimin və min kulli dəm. فاستغفروا إنه هو الغفور الرحيم.